Salamlar, vaxtınız xeyir dostlar. Bugün bir izləyicimin istəyi ilə raket xəbərdarlıq sistemləri haqqında video hazırlamışam. Raket xəbərdarlıq sistemləri nədir, nə işə yarayır, hansı üstünlükləri var, bunlara toxunacağıq. Döyüş meydanlarında ballistik raketlərin istifadəsi eyni zamanda hava hücumundan müdafiə sistemlərinin də yaranmasına səbəb oldu. Zaman keçdikcə qanadlı raketlər, supersonik raketlər, hipersonik raketlər, antiradar raketlər meydana çıxmağa başladı. Eyni zamanda müdafiə sistemləri də təkmilləşərək inkişaf etdilər. Amma günümüzdə elə raketlər var ki, müdafiə sistemləri onların qarşısını almaqda çətinlik çəkirlər. Bu raketlər interkontinental raketlər, yəni qitələrarası raketlərdir. Bu raketlər minlərlə kilometr məsafəyə nüvə başlığı daşıya bilmək gücündədirlər və onların ən böyük özəlliyi atmosferin yuxarı təbəqələrində uça bilmələridir ki, bu zamanda müdafiə sistemlərinin radarlarının əməliyyat diapazonundan kənarda qalırlar. Yalnız termal mərhələyə keçdiyi zaman, hədəfinə doğru istiqamət götürdüyü zaman qəflətən radarın sahəsinə daxil olur. Radar qəflətən oyanır ki, raket gəlir. Amma onun yerini müəyyən edəsi, idarəetmə məntəqəsinə bu məlumatları göndərəsi, raketlərin aktiv hala gətiriləsi müəyyən qədər zaman alır və artıq iş işdən keçmiş olur. Bəs bunun çarəsi, əlacı nədir deyə soruşsanız, sizin iki seçiminiz var. Ya sizin yerin orbitində peykiniz olmalıdır ki, raketin yerləşdiyi yeri görəsiniz, ya da minlərlə kilometr mənzilə sahib, radarlara sahib olmalısınız ki, ən azından raket atıldıqdan sonra 10-15 dəqiqə vaxtınız olsun ki, müdafiəyə hazır hala gələsiniz. Belə radarlardan biri də ölkəmizdə yerləşən Qəbələ Radiolokasiya Stansiyasıdır. Dəryal tipli bu stasionar stansiya 1977-ci ildə istehsal olunmuşdur və o zamanlar SSR-də, nəinki SSR-də, bütün dünyada analoqu olmayan bir stansiya idi. Belə ki, bu radar 6000 kilometrlik bir əməliyyat diapazonuna sahib idi. Bu da o demək idi ki, Çin, Avstraliya və Afrika ölkələrinin hava sahəsində daxil olmaqla böyük bir əraziyə nəzarət etmiş olacaqdınız. Qeyd edim ki, 1991-ci ildə Körfəz müharibəsi zamanı bu radarın köməyi ilə 302 raket buraxılışı müəyyən edilmiş və onların məlumatları yerüstü müdafiə sistemlərinə göndərilmişdir. Azərbaycan müstəqillik qazandıqdan sonra 2012-ci ilə qədər ruslar bundan istifadə etdilər, lakin 2012-ci ildə ölkəmizlə icarə haqqında razılığa gələ bilmədilər və stansiyanı bağladılar, şələküləsini yığışdırdılar, getdilər. Onun əvəzində isə Voronej radar kompleksini istifadə etməyə başladılar ki, bu kompleks də 7 stansiyadan ibarətdir və onun da əməliyyat diapazonu 6000 km təşkil edir. Bəs soruşa bilərsiniz ki, gələcəkdə Azərbaycan bu stansiyadan istifadə edə bilər yoxsa yox? Qeyd edim ki, dostlar, belə nəhəng stansiyaların istifadəsi çox baha başa gəlir. Əlavə olaraq da indi daha çevik mobil və stasionar stansiyalar var ki, onların köməyindən istifadə etmək olar. Əlavə olaraq da belə stansiyaların istifadəsi zamanı ətrafa yüksək miqdarda radiasiya yayılır ki, bu da canlı aləm üçün təhlükəlidir. Əgər sizin belə bir radar sisteminiz və müdafiə kompleksiniz yoxdursa, onda yeganə çarəniz, yeganə çıxış yolunuz həmin raketin atılacağı, işə salınacağı yeri müəyyən edib onu zərərsiz hala gətirməkdir. Bu zaman isə yerin orbitində yerləşdirilmiş peyklər köməyə gəlir. Qeyd edim ki, bu peyklərin köməyi ilə siz nəinki raketin yerini müəyyən edə bilərsiniz, hətta raket atıldıqdan sonra onun trayektoriyasını izləyə bilərsiniz, düşəcəyi yeri hesablayaraq bütün bu məlumatları yerüstü müdafiə sistemlərinə göndərə bilərsiniz və onları da hazır hala gətirə bilərsiniz. Qeyd edim ki, ümumilikdə yerin orbitində 7702 ədəd aktiv istifadədə olan peyk var və ən çox peykə sahib ilk 5 ölkə Amerika, Çin, İngiltərə, Rusiya və Yaponiyadır. Peyklər mülki məqsədlər üçün və hərbi məqsədlər üçün istifadə olunmaqla iki qrupa ayrılır. Mülki məqsədlər üçün istifadə olunan peyklər rabitə, naviqasiya, hava şəraitinin öyrənilməsi, radio və televiziya xidmətinin verilməsi kimi xidmətlər daxildir. Hərbi məqsədlər üçün istifadə olunan peyklər isə kəşfiyyat və raket xəbərdarlıq sistemləri kimi istifadə olunur. Qeyd edim ki, hərbi məqsədlər üçün istifadə olunan peyklər mülki məqsədlər üçün nəzərdə tutulan peyklərdən təxminən 3 dəfə baha olduğundan 90-cı illərdən bu yana əksər ölkələr mülki məqsədlər üçün nəzərdə tutulan peykləri hərbi məqsədlər üçün istifadə edir. Hərbi istifadədə olan peyklərin köməyi ilə siz düşmən ərazisinə nəzarət edə bilərsiniz, müttəfiq qoşunlarının koordinasiyalı şəkildə hərəkətini təşkil edə bilərsiniz, radar və rabitə cihazlarının yerini müəyyən edə bilərsiniz, düşmən qoşunlarının hərəkətini yüksək həssaslıqla izləyə bilərsiniz
və onların rabitəsini dinləyə bilərsiniz, əlavə olaraq da müdaxilə edə bilərsiniz. 1957-ci ildə ilk dəfə SSRİ Sputnik peykini yerin orbitinə göndərdi, daha sonra 1965-ci ildə Amerika göndərdi və beləcə peyk texnologiyasından istifadə geniş büsət aldı. Yerin orbitində yerləşən bu peyklər tək-tək deyil, bir neçədə də olmaqla kompleks halda istifadə olunur. Bu komplekslərə Amerikanın Spears və Rusiyanın Kupol sistemlərini misal çəkmək olar. Və bu sistemlərə daxil olan peyklər yerin ekvatorial və elliptik orbitlərində hərəkət edərək məlumatlar toplayırlar. Məlumat üçün qeyd edim ki, 2013-cü ildə ölkəmizin sifarişi ilə Azerspace peyki Ariane 5 kosmik gəmisi ilə yerin orbitinə göndərilmişdi. Bu peyk radio, televiziya və telekommunikasiya xidmətləri üçün istifadə olunur. Amma hər dərdin bir dərmanı olduğu kimi, peyk nəzarətindən xilas olmağın da bir yolu var. Bunun üçün sizin əlinizdə peyk əleyhinə raketlərin olması vacibdir. Məsələn, 2021-ci ildə Rusiya belə bir raketlərdən birini sınaqdan keçirmişdi və yerin orbitində yerləşdiyi, özünün sahib olduğu, amma istifadə etmədiyi bir peyki vurmuşdu. Bu, dünya istimaiyyətində qınağa səbəb olmuşdu, çünki peykin qalıntıları ətrafa səpələnib, kosmos zibilliyinin yaranmasına səbəb olur. Bu raketlərdən biri də Amur A-235 Nudol Zenit raket kompleksidir ki, onun haqqında da daha əvvəl video hazırlamışam, yuxarı linkini yerləşdirirəm, buradan daxil olub izləyə bilərsiniz. Məndən isə bugünlük bu qədər, gələn videolarda görüşənə dək, izlədiyiniz üçün təşəkkürlər, hələlik.